Azərbaycanın dünyada tanınan mədəniyyət nümunələri bitmir, tükənmir. Bunlardan əlavə Kəlağay sənəti və Lahıc miskərliyi də UNESCO siyahısına daxil olub. Əminəm ki, bu siyahı daha da böyüyəcək. Dünya mədəniyyətinə hörmət hər bir xalqın öz mədəniyyətinə münasibətindən başlayır. Vətənimizin hər neməti, ullarımızdan qalan irsimiz özəldir, əzizdir bizim üçün və biz gənclər olaraq milli mətbəximizi, abidələrimizi, adət-ənənələrimizi, rəqslərimizi göz nuru kimi qorumalıyıq. Beynəlxalq Mədəniyyət Günümüz mübarək olsun.